Sədərək Ticaret Mərkəzində yerləşən məsciddə qarşıdurma baş verib. Qafqaz İnfo Estin adlı xəbər verir ki, məscidin axundunun dəyişdirilməsi namaz qılan şəxslərin etirazına səbəb olub. Belə ki, məscidin Sədərəkdə işləyən sahibkarların pul toplayaraq tikdiyi və özlərinin seçdiyi şəxsin axund kimi fəaliyyət göstərdiyi bildirilir. Təxminən 10 gün əvvələ kimi həmin məscidə Hacı Əkrəm və Hacı Eldəniz adlı şəxslər rəhbərlik edib. Bir müddət öncə pandemiyaya görə məscid dezinfeksiya olunması üçün fəaliyyətini müvəqqəti dayandırıb. Məscid açıldıqdan sonra isə Hacı Əkrəm çıxarılıb, əvəzinə Fərid İsmailzadənin axund təyin edildiyi məlum olub. Bundan sonra ticarət mərkəzində işləyən və məsciddə namaz qılan şəxslər mərkəzin sahibi Yusif Qədimbəyliyə etirazlarını bildiriblər. Rəhbərlik isə narazı şəxslərə axundu Qafqaz Müsəlmanları İdarəsinin təyin etdiyini deyib. Dünən isə məsciddə yenidən insident baş verib. Aydın Nağıyev adlı inanclı şəxs məscidin içində axundun dəyişdirilməsinə görə Sədərək Ticarət Mərkəzinin rəhbərliyinə etirazını bildirib. O, ticarət mərkəzinin mühafizəçiləri tərəfindən döyüldüyünü iddia edib. Nağıyev xəsarət izləri ilə birgə Qaradağ rayon polis idarəsinin 10-cu polis bölməsinə gedərək hadisə ilə bağlı izahat verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, məsələ ilə bağlı araşdırma aparılır. Yusuf kesin çekini yıxsın, işıq pulunu yıxsın, zamanında 500 binə tükan satsın, ayda 10 bin alsın, onları eləsin. Yusuf məsciddə gəlib mənə deyə bilməz ki, bunu belə elə, bunu elə elə. Yusuf məsciddə tikmir, məsciddə bax bu cəmaat tikir, bax bu, bax, bax bu hadisə İran tikir, bax şəhid atası tikir. Biz 22 ildə o məsciddə ancaq və ancaq devləti təbliğ edirik, devlətçiliyi təbliğ edirik, vətəni sevməyi təbliğ edirik. Bir dənə şəhidimiz var, 3 dənə qazı, mənim işçilərim 3 dənə işçim. Dəmir yumruq sərkərdəm, cənab prezident İlham Əliyev, əmr verən kimi ki, müharibədə 3 dənə işçi balalarını qoydu, Allahın umuduna çıxdı getdi. Mən onların ikisinə ev tikmişəm, birini köçürtmüşəm, biri də inşallah ki, tikirəm, yarımçıq qalır. Dəfələrlə onları istəyiblər ki, apararlar ora bura, narazılıq, qazıdır güya. Sən vururum. Vurmayın, burada bilməz axıq. Burada bilməz onları. Mən öz işçilərimə demişəm ki, Allaha görə gedmişsiniz, inşallah ki, Allah hər şeyimizi düzəldəcək, mən də kömək olacağım. Bir dəfə Yusuf mənim qatımı açmayıb. İndi mənə deyir ki, Hacı Rasim, get bu uşağın evini remontu, özün bilərsən. Mənim mübarizəm məsciddə kimin namaz qılması, kimin qılmaması deyil. Mənim mübarizəm bilin ki, Yusuf Qədimbəylinin o məsciddə fironluğunun sonunu gətirsin. Devlətindən xahiş eləmişəm ki, gəlsin. Bura aydınlıq gətirsin ki, bu onun mülküdürsə, mən ora gəlməyəcəm. Gedib çöllərdə namazını qılacağam. Mənim məscidin içində onun qoçuları və onun polisi bax bu günə salaraq şalvarımı çıxarda saat 11-12 radələrində kameranı silməsinlər. Görün onlar məni orada təxribata nə aparmaz. Sizlə mən təxribata getmədim. Saat 3-də məhkəmə olacaq. Bütün saytları, Real TV-ni, AS TV-ni, ancaq devlət kanallarını müxalif bir dənə sahib çağırmayın. Bizim işimiz devlətlə deyil, onun filonluğundandır.